Kalça bir dünyadır. Kalça mevzu hayattır. Kalçasız bir günüm olmasın. Anamın da acığı geldi ki, gelin sen mevzu kalça tokuyan olacaksın. İstemirdi. Orada 5 yaşında beni mektebe koydular ki, okuy, tek komşuya gitme. Komşuda tokuyorlar. Ben de gidip onların yanında oturup öğrenirdim. Sonradan haber tuttuk ki, atam rahmet edildi, atamın nenesi güzel kalça tokuyan olur. Bu da kanından geçen bir senettir. Anam dedi ki, eğer sen elleri erişlerin arasından geçirebilirsin, inanırım sen kalçasısın. Gittim konuşuda ellerimi keçirttim, anam gördü. Sonra dedi, tokuduğun kalçanı getirip gördüm ki doğrudan tokumuşsa. Onu da mektepten verdiler, apardım, gösterdi. Sonra da getirdim, evde dezgahta uzattım. Çünkü gözlerinin kabağında gördüler ki kalça tokuyor. Kardeşlerime de öğretmiştim ilme vurmağı. Müəllimlərimin dediği yadımda kalır. Mesela benim rahmetli mücürü müəllimim vardı İranlı. Onun her kelimesi benim indi de yadımdadır. Mesela bana bərpanı mücürü müəllim öyrədib. Allah rahmet olsun ona. Kamil müəllimdən öyrənmişəm. Rəngləri mesela Kamil müəllimin xalçalarında toxunan rəngləri mən indi bütün xalçalara toxuyuram. Rahmetli İlləti müəllimcə kurzun toxumuşam. Hələ onda balacaydı ki 20 yaşım yok idi. Evde toxumuşam. Mücürü müəllim deyir ki mən nazıya arxayın olaram partiyeti toxdurmağa icazə verərəm. Ona arxayınam. Bu mənə ləzzət eləyirdi. Biraz da həvəslənirdi. Kamil müəllim deyir, mən arxayınam Nazirədən. Mən işə gəlməsəm də bir həftə Nazirə rəngləri bilir. Bunlar adam cəhəbət deyir ki, uğurdu. Kalça tokuydu Belarusya'nın gerbini. Dediler 20 güne kurtarmalıyım 3 nefer kız. Hiç kim götürmedi boynuna. Biz 3 tane kız götürdük boynumuza. Oturduk gece de kaldık sekte tokuduk. Rahmetli Kamil Bey geldi gördü dedi. Bəxtəvər o adama ki siz olan kalçasını tokuyorsunuz. Bir de gördüm ki hiç bir uyda çekmedi. Dedi gel master koydu benim bir puta kalçam var onu tokuyor. Gittim tokudum. Lətin müəllimdeki bizim komşuya gelirdi. Geldi oraya dediler burada kalçası kız var. Dedi koy gidin bakım görüm kimdi. Geldi beni gördü dedi mən sen iş versen tokuyarsın. Dedim, toxuyarım. Onlar əvəzi olmaz adamlardı. Onlar bir dəfə gəlir dünyaya bir Xalçalar çox toxumuşam. Sayı yox, hesabı yox. Hara gedirdiler, partiyet kalçalar tokuydum, hediye aparırdılar. Birinci evi tokumuşam. Birinci evin neçesini tokumuşuq. Birin yoxa çox tokumuşuq. Her medal alanda birini de tokuyurduk. Putin tokumuşam. Onu düzü hoşum gelmir ondan ama tokumuşam. Da indi zakas gelir de. Harici ülkeler için çok tokumuşam. Almanya'nın baş nazirleri kadın. Onu tokunda lezzet alırdı. Mən onunla hoşum gelir. Əzmə büzmə kadın duyurdu. Onu tokunda lezzet alırdı. Bak böyle.
Bizim xalçaları bəyənməyən adam yoxdur. Bursa'ya getdiyi Bursa'da həmçinin. Hamı gəlir xalçaların yanında saatlarla dayanır ki, toxumağa baxır, rənglərinə baxır. Hətta orada mənim nə qədər dostlarım var hal-hazırda. Onlar deyilir, Nazlıba, sən çağırarda institutda dərsimi? Deyirəm, yox, 5 günlük gələ bilərəm, amma ömürlük gələ bilmərəm. Bir sərgidəydik Macaristanda. Bu da peşdə, İranlı gəldi xalçaya baxdı. Dedi, bu əl xalçası, deyim, hə, özüm toxumuşam. Dedi, axı bu əl xalçası deyil, əl xalçası belə düz olmaz. Dedim, necə olur bəs, əl xalçasında dalğalıb. Dedim, yox, nə danışırsınız? Əl xalçasıdır, özüm toxumuşam. İstəyirsən, əlimdə toxuduğum xalçada gəl bax ki. Hə, dəzgahdaydı. Dedim, gəl bax ki, gör, burada əyriliyi var. O toxucudan asılıdır, əyri toxuyar, düz toxuyar. İlmələri uzanmasından asılıdır. İnanmırdı, hə. Sonra orada bizdən erməni xalça almaq istəyirdi. Arvad da istəyir, kişi də istəyir. Dəli olublar, xalçanı istəyirlər. Kidir, ala bilmərəm, deyir, orada Azərbaycan yazılıb. Amma ölürəm bu xalça üçün. Dedim, hə, onda ölürsən, Azərbaycanı istəyəndə gəlib alarsın. Mən çox dövlətlərdə olmuşam, əvvəl Sovet vaxtında olmuşam. Bütün Avropanı gəzmişəm sərgilərdə. Sonra fasilə vermişəm, təzədən 2019-cu ildə. Başlamışam Səudiyyə Ərəbistanına. Oraya getmişim, amma orada bəzi şeyləri gördüm, çox pis oldum. Bizim xalçaları ermənilər öz atlarına çıxartmışdı. O qədər gözəl işlər olub ki, saymaqla qutarmır. Amma onların şah əsəri Şəb-i Hicrandır. İndi də muzeyimizdədir, gözəl eksponatdır. Eldar müəllim tələbə idi. Dedi, mən belə bir fikrim var, bəs toxumaq. Mən də onda Kamil müəllimlə işləyirdim. Gördüm, cavandır, uşaqdır, tələbədir. Dedim, toxuyaram. Mənim xoşum gəlir cavanlar üçün səhifə açmağa. Gəldi, uzatdı xalçanı. Üç nəfər adam oturduq toxumağa. Rəhmətli Kamil müəllim gəldi, çıxdı üstünə. Ay, Nazilə, sən qızım, dördüncü mərtəbədən düşmüşsən padvala. Dedim, yox, Kamil müəllim, bu təzə səhifədir. Sözdə hazırdır işlər hamısı. Adınız da var, amma burada cavan uşaqdır. Bu təzə səhifə açır, özünə məxsus. Gənc nəsildə maraq var. Bəzilərində çoxdur, bəzilərində az, onu da həvəsləndirirlər. Mənim yanımda oturan adam həvəsli olur. Ondan arxayın olurum. Bir arada kino gedirdi, Poladın kinosu. Qızlar gedirdilər ki, tez-tez daha nazıqlar gedir, biz ona baxmağa. Deyirəm, gedin, sizə pul lazım olur da Poladdan alarsınız. Onlar bir gün gedir baxmağa, ikinci gün deyir, gedirəm, Polad niyə baxıram? Sonra baxaram, gəlib oturum için işləyirdi. Nə bilim, valla, mən nə həvəsləndirir. Deyirəm ki, sənə nə lazımdır? Deyir, pulum olsa kompüter alam, deyir, pul burada xalçada. Toxu, ged al günü. Bir de falan şey istəyirəm, pul burada. Toxu, ged al günü. Bu işi de. Deyir, sən mənə bax günü, mən de sənə çöyəmirim. Tələbələrə elə şeylər öyrədirəm ki, gələcəkdə deməsin ki, bunu bizə öyrətməyiblər. Eləsi var, həvəslidir. Eləsi var, deyim, diplomu tutarım, tutarım. Mən deyilən şeydə biraz həvəsim olmur. Qızım elə demək, adam həvəsli olar. Xalça gözəl şeydir. Mənim ailəmdə qızım, özü müəllimədir. Xarici dil müəlliməsidir, amma gözəl xalçasıdır. Hətta istəyirəm ona portreti də öyrədim. Görürəm ki, özü istəmir. Ki, bağlanaram birdə. Nəvələrim də. Hamısında ilmə vurma öyrədirəm. Sonra da deyirəm ki, xalça çətindir ya. Əsas oxuyan, sonra xalçanı toxuyaram. Nəvələrimin üçü də ilmə vurmaq bilir. Oğlanlarım da bilir. Biri Sarhal hazırda Amerikada oxuyur. O da xalça toxumağı bilir. O birisi oğlum da həm xalça rəssamıdır, həm də xalça toxumağı bilir. Nəsildən gəlir də yəqin. Keçmişdə mənə gəlir, məndən də uşaqlarıma yəqin ki, gələcəkdə də olacaq. Gəlirəm xalçanı toxumağa, əvvəl bismillahını deyirəm, ürəyimdəki dualarımı oxuyuram. Xalçanı toxuya-toxuya deyirəm ki, ilahi elə çıxsın, gözəl çıxsın, mən ürəyim istəyən kimi olsun. Portret xalçaları toxuyanda deyirəm ki, görəcəm bu insan necə insandır, bilmirəm də, tanımıram. Görürəm sifətinə keçəndə rahat gedir işi, deyirəm ilahi bu necə gözəl insandır, işi rahat gedir. Elə insan da var ki, işi rahat gedmir. Deyirəm, deməli bu əməl-i salih döyür və belə hallar olur xalçada. Özüm də xalçayla söhbət edirəm. Xalçayla danışıram.
Bir de görürsen vururam xalçanı, toxuyuram, xoşuma gəlmir, söküb qoyuram yerə. Məsələn, bir nəfər adam var, indi istəmirəm adını çəkim. Onu toxudum, rəssama yalvardım ki, rəngi yaxşı çıxmır. Mən xoşuma gəlmir. Dedi, yox, toxu, mən düz deyirəm, toxu. Gəldim gözünün altına çatanda, dedi, Nazlı bacı, məni bağışla da. Təzədən söktüm xalçanı boğazına belə. Təzədən toxudum, səhər gəldilər, baxdılar, gördük, qəşəng çıxıb. Amma mən əvvəldən deyirdim onu. İndi rəssam ola bilir, amma rəng duyumu, bir de görürsən, xalçası ondan çox bilir. İstəyərdim ki, xalça toxuyum, 80 yaşına qədər. Allah qismət eləsin. Mən xalçanı başqa şeyinə əvəz eləyə bilmirəm. Əgər həyata bir də gəlsəm, mən yenə də xalçaçı olaram.